Naxçıvan Dövlət Milli Dram Teatrında Araz sahilində Doğan Günəş adlı tamaşanın premyerası olub. Tamaşa Muxtar Respublikanın əməkdar mədəniyyət işçisi, şair, dramaturq Həsən Əli Eyvazlının qələmə aldığı eyni adlı dram əsəri əsasında səhnələşdirilib. Araz sahilində Doğan Günəş əsəri ötən əsrin əvvəllərində regionda, eləcə də ölkəmizdə baş verən ictimai-siyasi hadisələr, muxtariyyətin qazanılması uğrunda aparılan mübarizədən bəhs edir. Araz sahilində Doğan Günəş Naxçıvan Dövlət Milli Dram Teatrına işıq saçdı. Sənət ocağında şair dramaturq Həsən Əli Eyvazlının eyni adlı əsəri əsasında səhnələşdirilən tamaşanın premyerası oldu. Sujet xətti ötən əsrin əvvəllərindən regionda, eləcə də ölkəmizdə baş verən ictimai-siyasi hadisələr, muxtariyyətin qazanılması uğrunda aparılan mübarizədən bəhs edir. Ermənilər və onların havadarları Naxçıvanı Ermənistana güzəştə getməyə çalışır. Lakin Nəriman Nərimanov, Behbud Ağa Şahtaxtinski, İbrahim Əbilov kimi ziyalılar onların planlarını puç edirlər. Naxçıvanlılar öz nədə alaqlarını heç kəsə verməyirlər. Verməyəcəklər. Naxçıvan Azərbaycanın bir bölgəsinin belə də qalacaq. Səhnə əsərində Moskva və Qars müqavilələrinin tarixi mahiyyəti, Naxçıvanlıların muxtariyyətin əldə edilməsi uğrunda apardıqları mübarizə, eyni zamanda Mustafa Kemal Atatürk'ün rəhbərliyi ilə qardaş Türkiyənin göstərdiyi mənəvi dəstək tarixi faktlarının işığında təqdim olunub. Türkiyədən bura gəlib bizi qorumaq. Torpağınızı gavurlarından tanıdılar. Bu tamaşada mənim demək istədiyim fikir nə olub? Naxçıvanın muxtariyyatı daimidir. Naxçıvanın muxtariyyatı uğrunda gedən mübarizə o zaman Azərbaycanda olan rəhbərlərin, Behbud Ağa Şahtaxtinskinin, Nəriman Nərimanovun və digərlərinin rəhbərliyi altında Naxçıvanda yaşayan insanların bu Moskvadan tələbini qoymuşam ortaya. Nə tələb edirlər? Bunlar torpağı verməmək uğrunda mübarizə aparırlar. Teatrın baş rejissoru Mirqabil Ələkbərovun quruluş verdiyi tamaşada məkanlar kiçik simvollarla dəyişilir. Bütün hadisələr isə bir masa üzərində cərəyan edir. Çünki həmin dövrdə yalnız bir düşüncə, bir ideya var idi. Naxçıvana muxtariyyət verilməsin. Lakin hər zaman olduğu kimi burada da haqq öz yerini tapır. Azərbaycan himayəsi altında həmin himayəçiliyin Azərbaycanın heç bir üçüncü dövlət artisti Rıza Xudiyev, əməkdar artistlər Əli Əliyev, Behruz Haqverdiyev, Vidadi Rəcəbli, Əbülfəz İmanov, Nazlı Hüseynquliyeva, əməkdar artist Səməd Canbaxşıyev, Uğur Nəsirli, Məmməd Mehdiyev, Ələsgər Quliyev və digər aktyorlar, həmçinin Təməl Teatr Studiyasının tələbələri sözü gedən səhnələrin öhdəsindən uğurla gəldilər. Türk xalqlarının dostluğu burada bu əsərdə Atatürkün, belə deyək ki, simasında Atatürkün şəxsiyyətində özünü biruzə verir. Nə dərəcədə alındı bunu indi tamaşaçı deyəcək, yəni tamaşadan sonra bu bilinəcək, amma çalışdıq ki, Naxçıvan Teatrı üçün yaxşı bir tamaşa olsun və muxtariyyatımızın hansı çətinliyinə, hansı əziyyətinə, kimlərin tövsiyəsi ilə, kimlərin zəhməti ilə ərsəyə gəldi, bir daha bilinsin. Tamaşanın quruluşçu rəssamı əməkdar rəssam Səyyad Bayramov, musiqi tərtibatçısı əməkdar artist Azər Cəfərli, rejissor assistenti isə Mehri Nəbiyevadır. Tamaşanın Naxçıvan Muxtar Respublikasının 100 illiyi çərçivəsində repertuara daxil edilməsi isə heç də təsadüfi deyil. Naxçıvan Muxtar Respublikasının xüsusən yaranmasını əks etdirən, Muxtar Respublikanın əsasının qoyulmasını əks etdirən tamaşanın bugünkü nəslə, bugünkü tamaşaçılara göstərilməsi, təbliğ olunması mühüm əhəmiyyət kəsb edir. Qars müqabiləsinə çox diqqət çəkilmişdir. Türkiyə ilə bizim qardaşlığımızın uzun illərə dayanmasına bağlı gözəl mesajlar var idi. Ona görə də hər tərəfli tamaşanı çox bəyəndim, zövq aldıq. Bütün maniyələrə baxmayaraq, sonda səhnədə bütün Naxçıvan xəritəsi ucalır. Xəritənin fonunda isə günəş doğur. O günəş ki, bugünə kimi heç vaxt batmayıb. Araz sahilində həmişə günəş olub və olacaq da. İlham Vəliyev,
Gülnas Hacıyeva, Sevgi Əlizadə, Xavər Zahirova, Mədəniyyət Xəbərləri.